Vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləcəridə 202 92 marşrutlarından 50-60 metr məsafədə bir maşınlıq həyəti olmaqla, bax görürsünüz hörmətli izləyicilər, üstü bağlanıb, üstü kim alsa üstünü aça bilər. Yəni bura bir maşınlıq həyətidir. Yola yaxın, qapının ağzına qədər asfalt, məktəbə yaxın, marşrutlara yaxın ərazidə 3 otaqlı, tam təmirli, gir yaşa vəziyyətində olan bir həyətimiz satışa çıxıb. Hörmətli izləyicilər, allı ev olmayanlara gözəl evlər qismət eləsin. Sona qədər izləyin ki, ev haqqında sizə məlumatlarımı verim. Evin qiymətini videonun son dəqiqələrində sizə təqdim edəcəm. Gördüyünüz kimi bax bura həyətyanı sahəsidir. Rahat həyətinə maşın daxil ola bilər. Buradan da daxil oluruq birbaşa. Görürsünüz zal sistemidir, amma yeri gözəl yerdir. Demək, hörmətli izləyicilər, məktəbdir, marşrutdur, qapının ağzına qədər asfalt olan ərazidə yerləşir. Bunu nəzərinizə çatdırın. Bax, görən kimi burada, girən kimi burada bir yataq otağıdır. 4-ün hardasa 4-ü olar. 16 kvadrata yaxın bir demək, yataq otağıdır. Kombi sistemləri zədə hamısı hazırdır. Bir dənə kombi aparatı qoyulacaq. Demək, bir yataq da buradadır. Eyni kvadratda gördüyünüz kimi buranın da otaqları genişdir, əlverişlidir, ürək açandır. Ağ qapılardan istifadə olunub, açıq aboylardan istifadə olunub. Burada da kombinin aksesuarları hamısı qoyulub. Bu hissəsi mətbəx hissəsidir. Mətbəxi də hardasa düzdür, balaca da olsa gördüyünüz kimi hardasa 8-9 kvadrat olar. Təxmin ölçü deyirəm, az fərq eləyər. Buradan da birbaşa hörmətli izləyicilər keçirik evin sanuzel hissəsinə. Sanuzel hissəsi də gördüyünüz kimi təmir vəziyyətdədir. Amma yeri hörmətli izləyicilər yaxşı yerdə yerləşir. Bunu nəzərinizə çatdırım ki, yer həqiqətən yaxşıdır. Qapının ağzına qədər asfalt marşrutda dediyim kimi məktəblərə, yəni yola zada yaxın ərazidə yerləşir. Hörmətli izləyicilər, kimlərsə də evini satmaq istəyirsə 055 389 38 08 nömrəsinə əlaqə saxlasın. Evlərin satılmağına köməklik göstərə bilərik. YouTube-da, Instagramda, TikTokda Seç Al Əmlak səhifəsinə daxil olursunuz. Orada istədiyiniz qiymətə evləri izləyə bilərsiniz. Evlər hamısı kodlaşdırılıb. Kodları götürmək yaddan çıxmasın hörmətli izləyicilər. Evin qiyməti 75 min start qiymətdir. Real alıcısı endirim olmağına olacaq. Bunu da nəzərinizə çatdırım ki, ev sahibi ilə görüşəcəksiniz. Son sözü ev sahibi deyəcək. Sənəd də qeydiyyat propiska ilə olacaq. Bunu da nəzərinizə çatdırım. Qeydiyyatı da köməklik göstərə biləcəyik. Sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Allah ev olmayanlara gözəl evlər qismət eləsin. Allah alana da xeyir versin, Allah satana da. Amin.